Hər vaxtınız xeyir, Vaşinqtonda Amerikanın səsinin televiziya studiyasında mən Bəxtiyar Zamanovam. Dünya Baxışın bugünkü buraxılışında izləyəcəksiniz. Vaşinqtonda veteranların şərəfinə böyük konsert keçirilib. İşidə qarşı hava hücumları zamanı 860 nəfər ölüb. Ukrayna qüvvələri separatçıların yeni hücumlarına hazırlaşır. ABŞ-da hər il qeyd olunan Veteranlar Günü bayramı şərəfinə paytaxt Vaşinqtonda böyük konsert təşkil olunub. Vaşinqtonun National Mall adlanan Milli Parkında Kapitoliya binasının önündə keçirilən Cəsarət üçün konsertdə 800 mindən artıq insanın iştirak etdiyi deyilir. Konsertdə rock'n'roll əfsanəsi Bruce Springsteen, blues ifaçısı Rihanna, Metallica daxil olmaqla bir neçə məşhur ifaçı və qrup səhnəyə çıxıb. Təşkilatçılar bu konsert vasitəsilə insanların hərbi xidmətdən dönən veteranlara yardım edən təşkilatlar haqqında maariflənəcəklərinə ümid edirlər. Veteranlar günü 1918-ci ilin noyabrın 11-də Fransada Versailles'da Birinci Dünya Müharibəsinin sona çatmasına yol açan sazişin imzalanmasının şərəfinə ilk dəfə ABŞ-da 1919-cu ildə sülh günü kimi qeyd edilib. Suriya fəallarının bildirdiyinə görə Birləşmiş Ştatların başçılığı ilə 7 həftə ərzində Suriyada hava hücumları zamanı əksəriyyəti IŞİD yaraqları olmaqla təxminən 860 nəfər həlak olub. 50 nəfərin mülki vətəndaş olduğunu deyən Suriya İnsan Haqlarının Müşahidəsi Qrupu bildirib ki, ölənlərin sayı daha çoxdur. Birləşmiş Ştatlar və digər ölkələrin koalisiya qüvvələri Suriya və İraqdakı IŞİD yaraqlarına qarşı hava hücumlarına sentyabr ayının sonlarında başlayıb. ABŞ Mərkəzi Komandanlığının hesabatında koalisiya qüvvələrinin Suriyada 350, İraqda 450 hava hücumu həyata keçirdiyi bildirilir. Bir neçə hava hücumu isə Əl-Qaida ilə əlaqəsi olan Nusra cəbhəsinə qarşı edilib. Suriyadakı vətəndaş müharibəsində baş verən zorakılıqlar barədə məlumatları sənədləşdirən Suriya Müşahidə Qrupunun bugün açıqladığı məlumatında hücumlar zamanı Nusra yaraqlılarından 68 nəfərin öldürüldüyü deyilir. Ukrayna Müdafiə Naziri qüvvələrin Rusiya pərəst separatçıların yeni hücumlarına hazırlaşdığını bildirib. Stepan Paltarak deyib ki, üsyançılara hərbi dəstək verilir. Sentyabr ayının 5-də əldə edilən atəşkəsə baxmayaraq, Ukraynanın şərq regionunda zorakılıqlar səngimək bilmir. NATO son 2 gün ərzində tank, artilleri və qüvvələrdən ibarət hərbi yardımın Ukraynaya keçdiyini xəbər verib. NATO komandiri ABŞ Hava Qüvvələrinin generalı Filip Bridlov 250-300 rus əskərinin Ukrayna ərazilərində olduğunu bildirib. O, 8 Rusiya batalyonunun sərhəd bölgədə saxlandığını və Rusiyanın nüvə silahlarından istifadə qabiliyyətinə malik olan qüvvələri Kırıma yerləşdirdiyini deyib. Moskva Ukrayna münaqişəsinə müdaxilə etdiyini inkar edir. Birləşmiş Ştatlarda sonuncu məlum Ebola xəstəsi olan New Yorklu həkim müalicə nəticəsində sağaldıqdan sonra xəstəxanadan çıxıb. New York şəhər xəstəxanasının müdiriyyəti ciddi müalicədən sonra 33 yaşlı Greg Spencer'in Ebola xəstəliyindən sağaldığını elan edib. Onlar Greg Spencer'in ictimaiyyət üçün risk yaratmadığını bildirib. Sərhədsiz Həkimlər Təşkilatında çalışan həkim Greg Spencer'in Qvineyada xəstələri müalicə edib ABŞ-a qayıdandan sonra Ebola virusuna yoluxduğu aşkar edilmişdi. Qızdırma, ürək bulanması, ağır və yorğunluq simptomlarına malik olması və onun New Yorkun metro sisteminin ayaq yolundan istifadə etməsi Ebola virusunun ölkənin ən böyük şəhərində yayıla bilməsi ilə bağlı qorxulara yol açmışdı. Günün mühüm xəbər və reportajlarını habelə bloqlarımızı Amerikanın səsinin web səhifəsində izləyə bilərsiniz. Ünvanımız www.amerikanınsesi.org-dur. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasından mən Bəxtiyar Zamanov sizə xudahafizləşirəm. Salamat qalın.